Təşəkkür edirik. Çox istedadlı, dəyərli xanım, xanəndəmiz Zabitə xanım. Deyirəm, nə yaxşı, hə? Görüşə bildik. Görüşümüzə gəlmişik. Yəni, bəlkə də hər görüş yeni bir istək, yeni bir duyğu, düşüncə və idrak yaratmaq üçündür. Mübarək olsun bütün istəklərimiz. Bu istəklə də tamaşaçılar, əziz dinləyicilərimiz. Xoş gördük sizin hər biriniz, vaxtınız xeyirli, gününüz aydın olsun. Doğrudan da hər bir istəyən, hər bir arzunun
Hər bir məqamın başında dayanan sözdür. Sözsüz bu həyatda heç nə mümkün deyil. Amma hərdən sözün başından da yıxılmaq olur deyir şair Rüstəm Behrudi. Bu necə olur bunu bilmirəm. Amma xalq şairimiz Fikrət Qoca bu fikrə bu fikri cavab edir ki, daşdan ağır nə var? İnsan xasiyyəti. Xasiyyətdən ağır nə var? Söz. Sözdən ağır sözün düzü. Doğrudan da sözün düzü bəzən nə qədər acı olsa da, amma bir həqiqət var ki, həmişə keçərlidir. Elə bu istəklə də, əziz bizi dinləyənlər və izləyənlər, sözün düzü həmişə gənçləriniz olsun deyirik. Bu istəklə də proqramımıza açıq elan edirik. Musiqili qonaqlarımız artıq bəlli oldu. Zabitə xanım və Şur İnstrumental Ansambl bədi rəhbəri Vüsal İskəndərzadə öz dəyərli heyətlə bugün bizim qonağımızdır. Həm söhbətimizi təqdim etməyə gəlincə isə çox maraqlı bir ziyalıdır, çox maraqlı həmfikir adamıdır. Kimdir? Gəl onun birlikdə geniş təfərrüatına, tərcümə-i halına, keçdiyi həyat yola nəzər salaq, daha sonra biləcəksiniz bugün könül dünyamızın qonağı kimdir. Mübariz Əliyev 1959-cu ildə Xocavənd rayonunda müəllim ailəsində dünyaya göz açıb. 1966-cı ildə orta məktəbə getmiş, 1976-cı ildə orta məktəbi əla qiymətlərlə bitirərək Azərbaycan Tibbi İnstitutunun müalicə profilaktika fakültəsinə daxil olub. 1986-1989-cu illərdə 1-ci Moskva Tibbi İnstitutunda aspiranturada təhsil almış, 1989-cu ildə vaxtından əvvəl namizədlik dissertasiyası müdafiə edərək tibb elmləri namizədi adına layiq görülüb. 3 monoqrafiyanın, 2 metodik tövsiyənin, 2 dərsliyin, 7 səmərələndirici təklifin və dünyanın bir sıra ölkələrində çap olunmuş 120-dən çox elmi məqalənin müəllifidir. 2009-cu ildən Prezident yanında Ali Attestasiya Komissiyasının Ekspert Şurasının üzvüdür və həmin ildən etibarən Amerika Birləşmiş Ştatlarının Dövlət Departamenti tərəfindən tanınan səhiyyənin təşkili üzrə beynəlxalq dərəcəli ekspertdir. Bəli, əziz tamaşaçılar, əziz dinləyicilərimiz, artıq qonağımız bəlli oldu. Tibb elmləri doktor professor Mübariz Əliyev. Bugün könül dünyamızın qonağıdır. Xoş gəlmişsiniz Mübariz müəllim. Çox sağ olun. Əziz həkimimiz, ilk öncə bir təşəkkür borcum var sizə. Dəvətimizi qəbul etdiniz. Bugün könül dünyanızı bizim dünyamızla bölüşəcəksiniz. Və inanıram ki, bugün çox maraqlı söhbətlərin şahidi və dinləyicisi olacaqsınız sayənizdə. Çünki bunu həm nurlu simanız, həm də işıqlı zəkanız düşünürəm ki, imkan verəcək kifayət qədər. Necəsiz halınız, əhvalınız? Bəlkə bu sualdan başlayaq, əziz həkimimiz, dəyərli professor. Çox sağ olun, minnətdaram. Elə sizin də bir yerdə olduğumuza görə, Zabitə xanımla bir yerdə, Vüsal bəy ilə, bir də Şur ansamblı ilə bir yerdə olduğuma görə, bu telekanalda olduğumuza görə, təbii, buranın aurası gözəldir və mən özümü çox komfortlu sayıram. Və mən elə gəlir ki, bizim söhbətimiz dinləyicilərimiz üçün, tamaşaçılarımız üçün maraqlı olar. Biz çalışacaq ki, onların maraq dairəsindən qırağa çıxmayaq. Şübhəsiz. Ümumiyyətlə, bəlkə deyirəm, bu sualı buradan başlayaq, Mübariz həkim. Ümumiyyətlə, yaşamaq insan üçün hardan başlayır desəm, sağlam candan mı, sağlam ruhdan mı, sağlam həyat tərzindən mi, sağlam təfəkkürdən mi? Bəlkə deyəcəksiniz ki, bunların hər biri bir-birinə zəncirvari bağlıdır. Yəni, bugünün rahatlığı heç şübhəsiz ki, keçmişin qazancıdır. Amma sizə görə, hardan başlayırıq yaşamağa? İnsan sağlam doğulmalıdır birinci növbədə. Sağlam doğulmalıdır. Sağlam doğulmaz üçün, yəni, qadın hamilə dövründə də öz uşağının sağlamlığına fikir verməlidir. Yəni, qadının özünün, hamilə qadının özünün sağlamlığından o dünyaya gələn uşağın sağlamlığı çox asılıdır. Birinci oradan başlanmalıdır. İkinci, uşaq doğulanda o aura, ailənin aurası yaxşı olmalıdır. Yəni, o ailə artıq uşaq böyütmək üçün hazır olmalıdır. İstənilən, deyərlər, uşaqdır da, dili yox, ağzı yox, danışmır, başa düşmür, yox. O insanlar, o uşaqlar ki, anadan olur, onlar insanın simasından, onun aurasından çox şeylər dərk eləyirlər. Və bu ilkin olaraq onların xarakterini hopur. Mənə məşə deyirəm, deyirəm, insan necə doğulursa, o cürdə gedir. Amma orada bir kənara çıxma var. Bizdə tibdə deyirdə bir genotip var, bir fenotip var. Genotip nədir? Genotip budur ki, sən genetik olaraq zəngin doğuldun. Sən immunitetin genetik olaraq möhkəmdir. İmmunitet genetikanda, televiziyada deyirlər, bu dərmanlar immuniteti artırır. Onlar hamısı 1%-dir. 99% immuniteti güclü olmaq lazımdır. Yəni, sağlam da olmaq. İkinci, sənin intellektin olmalıdır. İntellekt səviyyəsi, maraq dairəsi, aktivlik, çevirlik bu genetik gəlir. O fenotip, o sonradan qazanılma nədir bəs? Məsələn, yaxşı şəraitə düşərsən, gələrsən, məsəl üçün, professor olarsan, gələrsən, deputat olarsan, gələrsən, müğənnə olarsan,
musiqi ilə məşğul, yazıcı olarsan, dramaturg olarsan, elə deyilmi? Bəli. Şəraitin yaxşı, yaxşı çoban olarsan, yaxşı bənna olarsan, amma intellektual olacaqsan, sən digərlərindən fərqləndirən odur ki, sən o biri çobanlardan fərqli olsan, qoyunun daha yaxşı olacaq, daha sağlam olacaq, daha çox gəlir əldə edəcəksən, ailən daha xoşbaxt yaşayacaq. Bax, nə olsun ki, çobansan? Və yaxud fəhləsən, bənnasan, sənlə hesablaşacaqlar və səni həmişə bahalı profesional işləri dəvir. Ona görə də baba, bu fenotip buradan yaranır. Yəni, hansı mühitə düşməkdən çox şey asılıdır. Ona görə də uşaq sağlam doğulmaqdan əvvəl sağlam maliyyə düşməlidir. Bir musiqiçilərimizlə salamlayaq, Mübariz müəllim. Bugün maşallah bir geniş söhbət eləyəcəm sizlə, çünki suallarım çox istəyirəm hamısını bir saat müddətinə yerləşdirə bilim, yəni vaxtı qənaət almaq şərti ilə. Sizlər necəsiniz? Bugün bilirəm ki, fərqli bir repertuardan gəlmişsiniz. Zabitə xanım, bir səsinizi eşidək, səsinizin rəngini gördük də. Çox sağ olun, Səhiyyə xanım, mən də sizi salamlayıram qonağınıza. İnşallah ümid eləyirəm ki, repertuarımız xoşunuza gələcək. Daha yaxşı, daha maraqlı, həm fərqli. Mahlar bugün ifadə edəcəksiniz. Yenə Ümumilikdə Şura Ansambla, çox sağ olun ki, gəlmişsiniz. Bugün sizi bolluca dinləyəcəyik. Şərqdə belə bir deyim var, Mübariz müəllim. Deyirlər ki, həkimin üç aləti var. Dərman bitkisi, bıçaq və söz. Sizdə birinci hansı gəlir? Söz. Söz? Biz bir-birimizlə, bizim obyektimiz insandır. İstər müəllim tərəfdən, mən Tibb Universitetinin Mücərrəhiyyə Kafedrasının professoruyam və Tibb Universitetinin böyük, nəhəng bir klinikası var. Tədris Cərrahiyyə Klinikası, bizim prezidentimiz sağ olsun ki, o cür klinikanı bizə dişdirdi. Və orada mən Mücərrəhiyyə Şöbəsinin rəhbəriyəm. Məsələ bundadır ki, biz insanlarla istər tədrisdə, istər cərrahiyyədə ünsiyyət qurmalıyıq. Bu ünsiyyət nədən ibarət? Bu ünsiyyət ondan ibarətdir ki, xəstə həkimlə inanmalıdır. Həkim xəstəsinə inanmalıdır. Biz bir-birimizdən söhbət edirik. Və bu ünsiyyətdə bu inam insanı daha tez sağaldır. Bu inam insanı yaşadır. Bu inam haradasa bir uyğunluq tapırsan bunlarla. Çalışırsan ki, onun sənətinə uyğun, onun düşüncəsinə uyğun, onunla danışırsan ki, sən onun üçün maraqlı olasan. Yəni, sən onun üçün maraqlı olanda, o görürsən ki, o səni görmək istəyir. Heç ağırmasa da gözü axtarır ki, görəm, Mübariz müəllim haradaydı, gələdi bir söhbəti. Birinci sözdür. İkinci, ən yaxşısı bıçaqdır. Mən dərmandan üstünü tuturam bıçaq. Deyirəm, niyə? Niyə mübariz mən? Çünki bıçaqla biz məsələni bir dəfəlik həll edirik. Yəni, bir dəfəlik sağaldırıq. Mən bunu həmişə deyirəm və insanlar çoxsa bunu təəccüb edirlər ki, biz bıçaqla dərd bir dəfəlik sağalır. Dərmandan uzun müddətdir, bəlkə də ömrünün axırına can. Amma hər şey də... Məsələn, daşı xəstəliyi. Biz onu bir dəfəlik həll edirik. Aydın. Mədə xərçəngi bir dəfəlik həll edirik. Ur xəstəlikləri, onu biz bir dəfəlik həll edirik. Bıçağın, amma indi bıçaqdakı o böyük kəsik, böyük cərrah anlayışı indi tipdir. İndi böyük cərrah kiçik kəsik və ya kəsiksiz əməliyyatlar olur. Bu mənada bıçaq daha yaxşıdır. Söz və bıçaq dediniz, daha sonda dərman bitkisi gəldi. Dərman üçüncü... Məhəmməd Arazın gözəl bir şeiri var, deyir, könül mənə nağıl danış, dünəlimə qaytar məni. Ələnməmiş, üyünməmiş, öz mənimə qaytar məni. Bu öz mənimə həm də biz qaydırıq qısa bir vaxt ərzində musiqinin dili ilə. Hansı ki, siz söz dediniz, söz musiqinin qanadlarında daha yaxşı qanat çala bilir, belə deyək. Musiqinin də sizin tibb aləmində çox maraqlı bir təsiri var. Bütün dünyada, cərrahi blokda musiqi verilir. Mən çox yadımdadır. Fikri yayındırmır əsas məsələ. Bilirsiniz, yerli anesteziya ilə xəstənin əməliyyatlarında da xəst özü deyişidir. Təbii, biz üstünlüyü xəstəyə veririk. Sən hansı musiqini istəyirsən? Çünki əməliyyat otağında uzanan odur. Əgər o, onun musiqisi çalınır və onun musiqisindən artıq mən onun haqqında fikir yürüdürəm. Bu, hansı musiqiyə həvəskardırsa, onun xarakteri də ona uyğun. Deyirəm, mən birdən deyirəm ki, sən deyirəm, hansı musiqini sevirsən, mən deyim, sən kimsən. Mən hərdən deyirəm ki, hətta biraz da dərinə gedirəm. Deyirəm, sən deyirəm, sənin həkimin kimdir, mən deyim, sən kimsən. Şüşürsünüz, burada bir məntiq var. Çünki bu musiqi ilə sən dostlaşırsan. Bu cərrahla, bu həkimlə sən dostlaşırsan. Sizin özünüzə, ruhunuza yaxın hansı musiqilərdir? Bəs sizdən görürsünüz? Mən klasik musiqiyə daha çox sinir verirsiniz. Yəni, cərrahi otağında istifadə edirsiniz bu musiqilərdir. Bəli, bəli, biz istifadə edirik. Mən Türkiyədə onu ilk dəfə orada gördüm. Biz Moskvada işləyəm. Və öz müsbət təsirini çox gözəl şəkildə gördünüz. Çox maraqlı idi ki, mən 19 May Üniversitesində gələndə gördüm Azərbaycan musiqisi bunlar verirlər.
İkinci dəfə gəlirəm, yenə Azərbaycan. Üçüncü dəfə gəlirəm, yenə. Vallahi deyirəm ki, siz elə həmişə Azərbaycan musiqisində qonaqsınız. Siz Türkiyə musiqisində qonaqsınız. Deyir, yox, sizə hörmət edirik hocam. Siz bizim qonağımızsınız. Deyirəm ki, sizə görə biz Azərbaycan... Yəni, bu onlarda var. Yəni, onlar ona qulaq asırlar, onu sevirlər. Və o xəstələr də onu. Və mənim üçün də o daha yaxşıdır. Məsəl üçün, Almaniyada da, Almaniyada Azərbaycan musiqisi onlar olmur. Adətən olmur, belə deyək. Hə, və onların öz musiqisi, ana onların da musiqisi dərk olunandır, mən sizə deyim. Əvvəl, məsələn, adam var, buna musiqidir, bu başqa yeri. Amma deyirəm, gəl, biraz oturaq və çalışaq dərk eləyək. Çalışıb dərk eləyəndə oturub, düşüncə ilə dərk eləmək olur. Və orada haradasa öyrəşsən, bir-iki dəfə o musiqini eşitməyəndə sonra o musiqi üçün darıxırsan. Heç olmasa, Almaniyanı yada salırsan o musiqi ilə. Yəni, o musiqi səni Amerikanı xatırladır. O musiqi sənə Parijı xatırladır. Bazen bir söhbətimiz davam elətdirəcəyik. Madam ki, musiqidən danışırıq, gəlin bir yenə sizə söz verək, bir canlı ifanızı yenə dinləyək. Ümumiyyətlə, musiqi xəyal yaradır, bu heç şübhəsiz. Amma elim, bilmirəm bu sualın cavabına, nə deyir, musiqidən sonra istəyəcəm bu suala cavab. Hər bir insanın şuuraltı yaddaşında nə olub və nə olacaqsa var. Bəli. Elmdə bu sualın cavabı varmı, amma musiqidən sonra? Olar mı var? Buyurun, Zabitə xanım. Kalbimden sen
Çox təşəkkür edirəm. Vallahi inanın ki, çox böyük zövq aldım sizdən. Amma icazə verin, bir balaca haşiyyə çıxım. Zabitə xanım, doğrudan da səsi mənimlə razılaşacaqsınız ki, nəfəsi son dərəcə ipək bir nəfəsdir, ipək bir səsdir. O gəli, o çağırışı elə gözəl elədiniz. Gəlin bir xahiş edim də sizdən. O bənd ki, oxudu sonda. Onun musiqisiz. Bir də istəyirəm sizdən eşitmək. Amma musiqisiz çox rica edirəm. Gəl, haradasan yar, ey gülüzar, haradasan yar. Gəl, haradasan yar, ey gülüzar, haradasan yar, haradasan yar, haradasan yar, haradasan yar. Çox sağ olun, bizə yeni qoşulan əziz tamaşaçılar, əziz dinləyicilərimiz, marağımızı təbii qəbul edin. Davam edirik biz, yenə xoş gördük sizin hər birinizi, yeni qoşulan Ərbəkət tamşaçılardan və izləyicilərdən gedib söhbət. Hal-hazırda həm söhbətimiz tibb elmləri doktoru yaddaşım, burada deyirəm ki, Profesor Mübariz Əliyevdir. Biz danışırıq, ümumiyyətlə, bizi yaşadığımız bu cəmiyyəti, bu qloballaşan dünyamıza baş verən və bizim üçün də maraqlı olan ortaq maraqlardan danışırıq. Mütaliyyənin aranız çox gözəldir və özəldir. Nəyə soruşmaq istəyirəm mən? Sizin də sinənizdə oldu, mənim də suallarım çoxdur. Hı-hı. İnşallah ortaq məxrəcə gələcəyik. Mən daha tarixin, çox sizi dinləmək istəyirəm. Tarixin gedişini dəyişən 100 adam, belə bir kitab oxumusunuz. Bilmirəm, bir ilmə tarixi dəyişdirən fərdlərdir, şəxsiyyətlərdir. Yox, belə bir kitab var idi sizin bir vaxtlar masanızın üzərində. Tarixin gedişini dəyişən 100 adam. Oradan bizim üçün iki maraqlı, ən unutmadığınız, yadda qalan bir əhvalat danışa bilərsiniz. Bilirsiniz, tarixi belə bir şey deyirlər, tarixi yazırlar. Yəni, bu yazıdan çox şey asılıdır. Ona görə tarixi yazmaq lazımdır. Bizim çox həqiqətlərimiz var Azərbaycanda, biz onu vaxtında yazmamışıq. Və ona görə də bugün bəzi məsələlərdə, bəzi aspektlərdə duzuruq. Amma bizim, bizə qarşı yönəlmiş, mən düşmən demək istəmirəm, düşmən millət ola bilməz. Bizə qarşı yönəlmiş qüvvələr o vaxt ki, tarixi yalan da olsa yazıblar. Və bugün çıxardırlar üzə. Və bəzən o yeriyir. Ona görə də tarixi yazmaq lazımdır. Bax, bizim ulu öndərimiz Heydər Əliyev həmişə deyirdi, yazın tariximizi.
qoşub məqsəd qoyurdu. Və cəmiyyəti tarixə görə tanıyırlar. Tarixi şəxsiyyətə görə tanıyırlar. Mən yadımdadır, Chicago'da gedirəm taksidə bir afro-amerikanet, belə deyək, taksi sürücüsüdür. Deyir, haradansan? Deyirəm ki, sən tanımazsan mənim ölkəmi. Deyir, sən deyirəm, bəlkə tanıdım. Deyirəm, Azərbaycan eşitmişsən? Aa, eşitmişəm. Mənə də maraqdır o. Qarabağ. Bunun ikinci sözü bu. Qarabağ münaqişəsi var sizdə. Və siz haqlısınız. Heydər Əliyev mənə dedi, deməli, bilirlər də insanlar, maraqlanırlar. Mən ilk dəfə elə bildim ki, bunlar bəlkə də, bəlkə də bu heç taksi sürücüsüdür, bu bəlkə də bilmir. Amma bilir, deməsən, hara olsan? Deməm, əslim Efiopiyadandır. Və mən Azərbaycan tarixi ilə maraqlanıram. Amma bu tarixi gözəl yazanda olduğu kimi və inandırıcı yazanda, faktlarla yazanda onu oxuyan var. O artıq burada demək lazım deyildi. Çünki mən tam hiss elədim ki, bu hər tərəfli oxuyub və bu onun üçün maraq dairəsi, onun maraq dairəsi. Bir söz deyəcəyik, maraq dairəsi. Bizdə bəzən müəyyən bir şeydə bizim bir də bu sadə lüf insanlar deyir ki, axı biz düz deyirik. Sən düz demək və kimdir baxan? Sənin düz dediyi eşidənin geopolitik maraqları daxilindədirmi bu düzlük? Məsələn, bugün Qarabağ həqiqətləri nə Amerikanın, nə Rusiyanın geopolitik maraqları daxilində deyil. Bəs ustalıq nədir? Ustalıq düz demək deyil. Ustalıq odur ki, sən öz düz deməyi, həqiqətivi böyük bir imperiyaların geopolitik maraqlarla üst-üstə qoyursan, onda sənin həqiqətin həqiqət kimi qəbul olunur və sən o məqsədinə çatarsan. Yer gəlmişkən, Varizməm, çox üzr istəyirəm, müdaxilə eləyəcəm. Təhsillə bağlı istəyirəm fikirlərinizi alam. Lev Talstoy yazırdı bir vaxtlar ki, kim ki oxumaq istəmir, o həqiqi insan ola bilmir. Gəlin, belə deyək də, el dilinə yanaşaq. Bugün, ümumiyyətlə, təhsilimizin ekologiyası, havası təmizdir sizə görə? Təhsildə problemlər çoxdur. Biz virtual təhsildəyik. Bugün nə dərəcə, təhsislərimizin elə bilirəm, sayı azalıb, yoxsa sizə görə çoxalıb? Qoy mən təhsilin səviyyət. Təhsildə virtual təhsil var daha çox. Biz adım Bolonya qoyub başqa yoluna gedirik. Amma adı Bolonyadır. Qıraqdan baxsan elə bilsən, amma içində Bolonya yoxdur. Yəni, Bolonya sistemi ilə tədris, ali təhsil müəssisəsində tədris edən dövlətlərdə gedirsən, görürsən ki, Bolonya başqa şeydir. Bizimkilərin dərk elədiyi Bolonya kimi deyil. Yəni, biz istənilən yenilik köhnədən pis olur. Atın bilər də, yenilik köhnədən üstün olmalıdır da. Mən narazıyam təhsildən. Mən bir dənə söz deyim də sizin üçün. Sağ olsunlar, Tibb Universiteti üçün tədris cərrahiyyə klinikası. Möhtəşəm binadır. 13 mərtəbəli binadır, 2 mərtəbədə aşağıda, 15 mərtəbə qızıl kümbəzdə. Həqiqətən də çox güclü maddi texniki bazası var. Mən o dəfələrlə demişəm. Yəni, Azərbaycan büdcəsi heç nəsirgəməyib. Amma bu cür böyük bir məbəd, mən bura məbəd deyirəm. Aması var. Bu məbəd, məsələn, 1200, hər il 1200 tələbiyə dərs demək üçün nəzərdə tutulmayıb. Bu nəzərdə tutulubdur. 300-400 tələbə üçün ən yüksək təhsili nəzərdə tutub. Başa düşsünüz, gözəldir. Amma ona görə də bunu səmərəli istifadə eləmək lazımdır buradan. Yenə də gəlir o təşkilat Yəni, biz bir mərkəzə yığmaqla o periferiyada olan xəstəxanaları özümüzdən uzaqlaşdırdıq. Məsəl üçün, Sumqatda da rezident hazırlamaq olardı, Gəncədə də rezident hazırlamaq olardı, Naxçıvanda da rezident hazırlamaq olardı. Məsəl üçün, Respublika xəstəxanasında da rezident hazırlamaq olardı, Bakının digər xəstəxanalarında da rezident hazırlamaq olar. Ona görə də bunları səmərəli bölüşdürmək məsələsində problemimiz var. Sonra mən yanımda da bir rezident demişdi ki, onu tapşırmışlar, rəhbər vermişlər bir həkimə ki, hansı ki, ildə bir ya iki əməliyyat eləyər ya eləməz. O da yasağalar, yasağalmaz. O gəlib dekana şikayət eləmişdi ki, və mənim baxdım gətirmədi də, mən elə bir rəhbərə düşdüm ki, o rəhbər heç özü əməliyyat eləmir və mən neyəcəm? Mən onu götürdüm himayəmə, öyrətdim, yəni o boşluq, amma mən təkəm.
Yəni bu cürü bunu daha yaxşı bölüşdürmək olardı. Yəni elə belə bölüşdürəndə gələn reallığı. Məsələn, bu professordur, bu yaxşı alimdir. Axı o əməliyyat eləmir. Biz rezidenti söz danışmaq üçün yetişdirmir axı. Biz rezidenti yetişdirib bu adam getsin məsəl üçün bir bölgədə cərrah işləsin. Biz bununla yetişdiririk, elə deyilmi? Ona görə də burada müəyyən boşluqlar var. Düzdür, irəliləyişlər də var. İstər tibb təhsilində, istər digər çalışırlar, nəsə eləmək istəyirlər. Amma mən deyim ki, burada maliyyə vəsaitlərində körüq çəkmir heç kim. Sadəcə o kollegiallıq prinsipi pozulur. Yəni insanlar təhsili də, səhiyyəni də quranda gərək kollegial qurasan. Elə mən ağayam, mən belə fikirləşirəm, mən belə deyirəm. Bundan iş alınmayacaq, heç vaxt da alınmayıb. Şərqin məşhur alimi İbn Sina yazırdı bir vaxtlar ki, onun böyük əsər səhv eləməsə tibb elmləri qanunu olmalıdır. Bəli, bəli, bəli. Deyirdi həkim, ümumiyyətlə, hökmdar baxışına, qız əlinə, yəqin o qız əli deyəndə incəliyi nəzərdə tutub, ilan müdrüklüyünə və aslan ürəyinə sahib olmalıdır. Belə bir sözü İbn Sina da deyib, Yudin də deyib. Günündə böyük cərrah olub, Rus cərrahı. O, həqiqətən də onlar onu həkimlər haqqında da deyiblər, amma o bütün insanlara aid olmalıdır. Bəli. Yəni, şirürəhli o deməkdir ki, mən heç nədən qorxmuram. Şirürəhli o deməkdir ki, yəni, şir qədər qüdrətli olmaq üçün sən gərək ətrafına hörmət eləsən. Ətrafın şir olsun, sən gərək. Çövsən, mən bir əsər oxumuşam, deyir, aslan, onu şirlər adətən, onların erkəkləri çox şikar eləmir, onlar aslanlar şikar eləyir, gətirir, şir yeyir. Aslandan danışaq. Aslan şikarını eləyir, sonra onun ətrafına bir çaqqal gəlir, şir ona fikir vermir. Amma dördü olanda onu verir, çaqqala çıxır, gelir. Ona görə də şirin ətrafında şirlər yığışmalıdır. Əgər o şir səhs tarafında şirlər yarışmalıdır, yoxsa onda şirli yitir. Belə bir mənim, ona görə də mən həmişə deyirəm ki, insanlar öz ətrafında, xüsusilə güclü insanlar öz ətrafında güclü insanları yığmalıdır. Məsələn, mənim ətrafımda olan insanlar hamısı güclüdür. Mən zəif insanların əhatəsində olmağı sevmirəm. Çünki nəsə çatmır. Amma güclü, kim də ki, həkim olsun, güclü müəllim olsun, güclü musiqiçi olsun, elə deyil mi? Bu güclü ürəyin çox güclü sevdiyi bir şeir var. Nəsə var? Deyirəm, bu güclü ürəyin çox güclü sevdiyi bir şeir var, hal-hazırda işləyək onu. Mənim? Bəli, sevdiyiniz bir şeir. Şeir, bəli. Məsələn, mənim hərdən xoşuma gəlir, mən tələbələrimə deyirəm, Bakının dərdi var, Bakı xəstədir, könül intizarda göz yol istədir. Burada döngələrin yeri darısqal, oturmuş palanın üstündə hambal. Dərin fikirlərə qərq olmuş yazıq, dincəlmək istəyir bir də azacıq. Mən bunu deyirəm. Və deyirəm, əzizlərim, Bakı xəstədir. Niyə xəstədir? Bakı gözəldir. Bakı zahirən çox gözəldir. Mənəviyyat cəhətdən o bir o qədər də gözəl deyil. Yəni, biz onu qaldırmalıyıq. Biz onu nə ilə qaldıra bilərik? Biz onu təhsilimizlə qaldıra bilərik. Təhsillə, elmlə, bilimlə. Biz onu elmimizlə qaldıra bilərik. Tam doğru. Və biz onu musiqimizlə qaldıra bilərik. Biz bir tərəfdən musiqiyə üstünlük veririk, incəsənətə üstünlük veririk. Amma Bakının elmini və təhsilini biz ona bir o qədər əhəmiyyət vermirik. Çünki Bakı həmişə alimlər yetişdirən bir məkan olubdur. Biz, mənə elə gəlir ki, biz onu bir balaca əldən vermişik. O mənada deyirəm, Bakı xəstədir. Fransa psixologu Levonun gözəl bir fikri var. Deyir, dünyanı iki qüvvə, iki hiss hərəkətə gətirir. Biri sevgidir, biri aclıqdır. Arzu edək ki, o siz dediyiniz mənəvi aclığımız qısa bir vaxtda demək, amma zamanla həll olsun deyək. Zamanla həll olmalı. Amma hal-hazırda sevgiyə də söhkənməmiz üçün bəlkə də bir mahnı dinləyək. Bir balaca yumuşaldıq söhbətimizi sonra. Bəli. Yenə bıçağı əlimizə götürərik, fikir bıçağını. Buyurun, safdıq. Yenə o bağ olaydı
Thank you.
Respublikamız əməkdar artist Vüsal İskəndərzadənin rəhbərliyi etdiyi şur instrumental ansambl hər birinizə ayrı təşəkkür edirəm. Zabitə xanım, çox sağ olun. Mükəllim Şük yaradıcılığına üst tutuz. Mükəllim Şük doğrudan bizim də çox sevdiyimiz şairdir. Bir şeiri xatırladım, siz oxudunuz. Deyir, mənim könlüm deyir ki, hələ bunlar nədir ki, gözəl günlər, şad günlər hələ qarşımızdadır. Doğrudan da arzu edirik ki, sizlə bizlə elə bizi gözləyən günlərimiz, sabahlarımız, açılan səhərlərimiz həmişə xeyirdə, uğurda qismət olsun, bəri vursun deyə. Bu hissələrə bir balaca vaxtın axır dəqiqələrini yaxınlaşsaq da həm söhbətimizdə bir neçə suallarım var ki, onu vermək istəyən deyə. Dünyanın heç bir yerində belə bir adət yoxdur, amma bizdə var. Nədir o? Biz sağlamlığımızı itirəndən sonra həkimə müraciət edirik. Ümumiyyətlə, vaxtında sağlamlığın qədrinə qalmaq təfəkkürü bizdə... Profilaktika, yəni müəyyən xəstəliklərin profilaktika. Bu nə ilə bağlıdır? Mən sizə bir dənə söz deyim. Marifləndirmə... Səhiyyə marifi işi. Bəli, bəli, bəli. Bilirsiniz, bir şey demək istəyirəm sizə. Ümumiyyətlə, mən ondan razılaşmıram yəni, ki, güya azərbaycanlılar xəstələnəndə gedirlər, güya o birləri yox. Elə deyil. Bütün dünyanın insanları eynidir. Yəni, amma nəsə elə bir bizdə daha çox olur. Amma dövlət proqramı var bu profilaktika üzrə. Təbii, dövlət proqramı bunlar çox böyük maliyyə vəsaitləri tələb edən bir şeydir. Yəni, xəstəliklərin müalicəsi asandır. Xəstəliyin profilaktikası o müalicəyə sərf olunan paradan bəlkə də 10 dəfə çoxdur. Bu, həqiqətən də belədir. Yəni, onun üçün dövlətin maliyyə vəsaitləri. Bugün Amerika kimi bir dövlətdə, 12-ci ildə onlar səhiyyə islahatları keçirdilər. Və Amerika kimi bir dövlətdə o xəstəliklərin profilaktikası üçün lazım olan vəsaiti yığa bilmir. Həqiqətən belədir. Burada haradasa daha çox irəli gedən Yaponiyadır. Yaponiya profilaktika ilə daha yaxşı məşğul ola bilir. Mən deməzdim Azərbaycanda bu iş pis təşkil olunubdur. No, təbii, yəni Azərbaycan səviyyəsində olan ölkələrdən üstündür. Mən bugün deyərdim ki, Azərbaycan səhiyyəsi MDB ölkələrində olan ölkələrin, respublikanın hamısının səviyyəsindən üstündür. Və bunu bir mənalı mən deyərəm. Bu... Mən tənqid eləməyi xoşlayıram, çox tərifləməyi xoşlayıram. Sadəcə, bizim cəmiyyətdə tənqidi eləyəndə onu düşmən kimi qəbul edirlər. Səmimi qəbul eləmək istəmirlər. Deyirsən, məni tənqid edirsən. Məsələn, əndi bir çinovnik qulaq asır, bir məmur. Məndən xoşu gəlmir. Deyir ki, sən niyə tənqid elədin? Axı, mən bunu ürəyi yanan adam tənqid edir də. Mən deyə bilərdim, hər şey gözəldir. Hə? Axı, gözəl deyil. O gözəlliyin içində, o ümumi gözəlliyin içində, səviyyən içində müəyyən çatışmayan momentləri biz tənqid etməyi bacarmayıq. Mən bütün tələbələrimə deyirəm ki, məni tərifləməyin. Harda nə isə, düz eləməmişə, onu mənə deyin. Harda paltarımda da, nə isə, qeymimdə də bir xoşunuza gəlməyən bir iş varsa, onu tənqid edin. Davranışımda da, sözümdə də nə isə yerində deməmişəmsə, onu tənqid edin. Mən xahiş edirəm. Çünki tənqid insanı, kollektivi və cəmiyyəti inkişaf elətdirən bir faktordur. Başın kiminsə başını tumarlamaqla, kiminsə başını tumarlamaqla, onu sən inkişaf edin, onu evin yıxarsan. Bir rəhbərin ətrafında köhlənirsən, amma o da hər bir üzvün
ahəngdar inkişafını təmin edir. Yəni, bizdə belə bir şey var, biz Azərbaycan cəmiyyətində mən daha çox onu hiss edirəm, nəyə ki, bizdə deyirlər ki, bir adam, məsələn, birdən işli başına bir iş gələr, ya gedər, ya çıxardarlar, ya batarıq. O deməli, yaxşı adam döyülmüş sənə rəhbərin. Rəhbər o vaxt yaxşı adam olur ki, o gedəndə də o kollektivdə onun yaratdığı sistem işləyir. Yəni, biz Azərbaycan cəmiyyətində bir rəhbərdən asıl olmalı deyirik. Biz Azərbaycan cəmiyyətində rəhbərin yaratdığı gözəl sistemlə işləməliyik. Yəni, bu demokratik sistemdir, bu pluralizmdir, bu dünyəvi bir dövlət yaranmaqdır. Bunların hamısı bizə deyilib, yəni varis qoyulub da, mən hər dəfə bir at çəkməyəcəm, bilirsiniz kimi qoyub varisi. Bu varislik var. Sadəcə bu varisliyə nə dərəcədə biz əməl eləyirik? Biz o varisliyin qırana... Bu Çin niyə inkişaf elədi? Çünki Mao Tse-dunun qoyduğu varisliyi. Onlar inkişaf elətdirdilər. Təhcə onunla oturub durmadılar. Onlar inkişaf elədilər, onlar üçün bugün dünya meydan oxuyur. Amerikanlar bizə nə deyirdi? Deyirdi, biz Çindən qorxuruq bircə. Yox, ona düşmən kimi qorxmuruq. Biz onlarla bu dəqiqə ziddiyyətə gedirik, mübarizə aparıq. Və bu mübarizə insanı inkişaf elətdirir. Deyir, 2 il cəmisi qabaqlayırıq Çini. Yəni, biz də kiminənsə dostcasına yarışa girməliyik. Və bu yarışda biz inkişaf edirik. Kiminənsə yarışmalıyıq. Və gedib, məsələn, dövlət adı çəkmirəm ki, birdən təhqiq kimi qəbul eləməsən. Bir geridə qalmış bir ölkə və yaxud bir mədəniyyətə də bir o qədər yüksək olmayan bir millətlə yarışmamalıyıq. Biz yarışmalıyıq güclü millətlərlə, güclü dövlətlərlə və burada dil bariyeri, din bariyeri, rəng bariyeri olmamalıdır. Burada insanı birləşdirən inkişafa meyilli olmalıdır. Bu, Azərbaycan cəmiyyəti inkişaf eləmək. Onun başqa yolu yoxdur. Çünki bu, Rusiya kimi dünyanın 1/6 deyil. Bu, Amerika kimi dünya kapitalının yarıdan çoxuna sahibi deyil. Bu, balaca bir dövlətdir. Lakin bu, qeyri-adi, özünə uyğun spesifik inkişafı ilə bütün dünyanı maraqlandıra bilər. Və bu, dünyavi ölkələri elmi ilə, təhsili ilə, sənəti ilə onların geopolitik maraqlarının içinə girə bilər. Mən deyirəm ki, mən Azərbaycanlıyam. Mən xaricə gedirəmsə, artıq mən Azərbaycanı tərənnüm edirəm, özümü yox. Məsələn, mən gedirəm, bir almanla oturuq, söhbət edirik. Cara, o da caraqdır, mən də cara, o da profesordur, mən də profesordur. Danışdıq, təbabətdən çıxdıq, pərdə arxasında söhbətlər var. Başlayırıq oradan, buradan söhbət edirik. Və bizim o işdən kənarki həyat tərzimizdə bir uyğunluq olanda mən onu cəlb edirəm, o məni cəlb edir, o mənə əməkdaşlıq eləmək istəyir. Bugün biz, məsələn, Pakistanı sevirik, Rumuniyanı sevirik. Mən Rumunu xarici ölkəyə gedəm, hörmət edirəm. Niyə görə? Azərbaycan suverenliyində Azərbaycanın birinci tanıyan Türk olub, sonra Pakistan, sonra Rumuniya. Mən Rumunları elə bir o addımına görə Rumunun pisinə də hörmət edirəm. Yəni, o mənim geopolitik maraqlarım daxilində çıxış edir. Aydındır, bəli, bunlar bu alimlikdə də, tədrisdə də, səhiyyədə də, mənəviyyətdə də, musiqidə də siyasət var. Bir sözlə deyir, işləyəndə... Ana xətt siyasət ilə gedir. Doğru, işləyəndə özündən irəliyə bax. Atalarımızın çox gözəl misal var. Amma yiyəndə özündən arxaya. Bəli, bütün məsələlərdə bir olmalı. Ona görə də kadın yetişkənliyində də siyasi məsələlər var və bunlar da həll olunmalıdır. Və sizinlə verilişdə iştirak elədiyimə görə çox şad oldum. Siz sağ olun. Səhərə xanıma məsləhət elədim. Deyirəm ki, hansı musiqiçilər olacaqlar orada? O da dedi ki, mən sizi, o məni görməmişdi, mən sizi internetdə öyrənirəm, sizin əsərlərinizi oxuyuram, sizin xarakterinizi dərk eləməyə çalışıram, yəni istəyib ki, mənim geopolitik maraqlarım daxilində çıxsa və sizin xarakterinizə, səviyyənizə, intellektinizə uyğun bir ansambl gətirəcəm və mən də sizi təbrik edirəm ki, siz burada düzgün seçim eləmişsiniz. Çox suallarım çiçək açmadı bugün, qoy növbəti verişə deyək, çiçək açmadı, yəni verə bilmədim, biraz...
Bəli, bəli. Siz çox maraqlı insansınız. Çox maraqlı həm söhbətinizdə, hətta dairəmiz çox genişdir doğrudan. Astronomiyadan da söhbət eləyə bilərik. Bəli, bəli. Mən coğrafiyadan da söhbət, bu qədər də bilmirdim doğrudan. Lakin bugün xalqımızı daha çox maraqlandıran söhbətləri elədik, mən elə gəlir ki, alındı. Təşəkkür edirəm sizə. Ümumiyyətlə sizin əməyinizlə, kollegial əməyinizlə alındı təbii rəhbərimiz Səyyarə xanım. Əstəğfurullah. Ümumiyyətlə siz zəkanızın gücü ilə çox insanlara şəfa vermişsiniz. Biz doğrudan da deyirlər, göydə Allaha, yerdə həkimə borcluyuq ömrümüzü, taliyyəmizi. Çox sağ olun buna görə də. Allah sizə can sağlığı versin. Zəkanız həmişə nurlu işıqlı olsun. Yəni sizin əliniz o nurunuz vasitəsilə, ağlınızın, şuurunuzun, idrakınızın nur vasitəsilə çox insanlar şəfa tapsın bundan sonra da. Necə ki, bugünə qədər tapıblar. Mən arzu edirəm, olasınız çox qonaq bizdə. Yəni, yenə görüşək sizinlə, yenə bir fikir mübadiləsi eləyək. Varsa amma sonda bir istəyiniz, arzu və istəyə şəklində mən sizi dinləyənlərə və izləyənlərə ötürə bilərik. Mən sizin içinizdə özümü evimdəki kimi hiss elədim. Bəli, bilmirəm. Aha. Mən bir şey həməşə deyirəm ki, qüdrətli insanlar, qüvvətli insanlar, mən demirəm, mən qüdrətliyəm, qüvvətliyəm. Yəni, mən orta səviyyədən yuxarıyam demək istəyirəm. Çalışmalıdır ki, yalan danışmasınlar. Mən ailəmə də deyirəm, tələbələrimə də. Deyirəm, gəlin, nəyimiz var onu deyək. Üstünə qoymayaq, o ziyana işləyir. Axı, bizim nəyimiz var, bircə onu desək, bəsdir. Onu şişirtmək, ona rəngləmək lazım deyil. Yəni, insan, qüdrətli insan yalan danışmamalıdır, aldatmamalıdır və heç vaxt dostluqda satqınçılıq eləməməlidir. Yəni, nəyisə satma. Bax, mən deyirəm, tarım qalıb. Mən o tarımı saxlamışam. O tarımı nəyə görə saxlamışam ki, mən həmişə o tarama baxıram, deyirəm ki, hər şeyə nail ola bildim. No, o tarı çala bilmədim. Və haradasa bir həvəs yaranır ki, ha vaxtsa pensiya çıxanda, inandırım sizi, Hüsam müəllim, o tarı nəyə görə saxlamışam, Hüsam müəllim tarını gördüm, öz tarımı yəni. Ha vaxtsa o tarı 70 yaşında da olsa öyrənməyə çalışacam. Bax, insanı yaşadan odur. Heç vaxt gecəyir ümumiyyətlə. Yəni, ha vaxtsa tar çalmağı da bacaracam. Yəni, ay, çox sağ olun. Təki, ürək olsun. Təki, bəli. Aslan ürək olsun. İstək olsun. İstək olsun, bir də sağlamlıq olsun. Hər şeylə məlum olun. Çox təşəkkür edirik. Minnətdarıq, Vüsal bəy sizə, bu dəyərli şur instrumental ansambluna. Zabitə xanım, çox sağ olun. Gözəl bir ifadədə, şarab bir ifadədə proqramımızı yekunlaşdıracaq. Siz, tamaşaçılar, əziz dinləyicilərimiz, bugünlük bu qədər deyirəm. Musiqili qonaqlarımızı təqdim etdik. Həm söhbətimiz tibb elmləri doktor, professor Mübariz Əliyev idi. Ümumiyyətlə, burada bir çox mövzulara toxunduq. Mövlana yazırdı bir vaxtlar ki, gözəl sözün surətinə yapışıb qalma, ağlının ayaqları olsun ki, surətdən mənaya düşə biləsən və ağlın gücü ilə də özünü həmişə hər zaman bədən palçığından azad edəsən. Düşünürəm ki, ümumiyyətlə, yaxşı fikirdən, yaxşı düşüncədən, valla, könül ətri gəlir. Necə ki, bugün qonaqlarımız vasitəsilə o ətri biz sizə ötürə bildik. Sizə sağ olun deyirik, gözümüzə də salamat olmaq arzulayırıq. Yeah.
Bir neçə universitet qutara bilər. Amma həyat dərsini almasa yaxşı yaşaya bilməz. İnsan ölümü elə bir haldır ki, o vaxt ölür. Onu yaddan çıxardan. Tərbiyə verənin özü tərbiyəli olmasa, o tərbiyənin heç bir əhəmiyyəti yoxdur. Təhsilsiz xalq, təhsilsiz millət, təhsilsiz vətəndaşın əlbəttə gələcəyi ola bilər.